Sabahdan Ali Təhsil Müəssisələrinin bakalavriyat səviyyəsinə qəbul üçün ixtisas seçimi başlayır. Dövlət İmtahan Mərkəzi bugün Ali Təhsil Müəssisələrinə qəbul aparılan ixtisaslar, dövlət sifarişi ilə tələbə qəbulunun və digər zəruri materialların proqnozunun verildiyi Abituriyent Jurnalının 4-cü nömrəsini nəşr edib. Ümumilikdə 5-ci qrup üzrə 90 minə yaxın abituriyent ixtisas seçimi prosesində iştirak edəcək. Təhsil eksperti Kamran Əsədov bu ilki ixtisas seçimi prosesinin gərgin keçəcəyini bildirir. Onun sözlərinə görə, əvvəlki illərə nisbətən bu ilki qəbul imtahanlarında yüksək bal toplayanların sayında olan artım qəbul ballarına ciddi şəkildə təsir göstərəcək. Bu ilki statistik göstəricilər çap olunandan sonra biz baxdıq ki, keçənlə müqayisədə bu illər ballarda ciddi şəkildə artım müşahidə olunur. Xüsusən birinci ixtisas qrupu üzrə 500-dən çox bal toplayan abituriyentlərin sayı keçənlə müqayisədə daha çoxdur. Və yaxud da biz bu ciddi artımı 3-cü ixtisas qrupunda da görə bilirik. Xüsusən 3-cü ixtisas qrupunda TC alt qrupu var. Bugünkü statistik göstərici əsasında görürük ki, TC alt qrupunda yüksək bal toplayanlar sayı keçənlə müqayisədə kifayət qədər çoxdur. Xüsusən bütün ixtisas qruplarında və qeyd etmək istəyirəm, 4-cü ixtisas qrupunu xüsusən qeyd etməliyəm ki, 4-cü ixtisas qrupunda 500 və 600-dən yuxarı bal toplayan abituriyentlərin sayı keçənlə müqayisədə çoxdur. Bu o deməkdir ki, istər 1-ci qrupda, istər 3-cü və 4-cü ixtisas qruplarında yüksək ballı ixtisaslarda ciddi müsabiqə vəziyyəti olacaq. Ekspert həmçinin onu da bildirib ki, abituriyentlər ixtisas seçimi zamanı yalnız Abituriyent Jurnalının 2 saylı jurnalı ilə deyil, eyni zamanda yeni və 2023-cü ildə çap edilən nəşrlərə də diqqət etməlidirlər. Təbii ki, biz abituriyentlərin hər birinə topladığı baldan asılı olmayaraq, hətta yüksək bal toplayanlara belə 15 ixtisas seçməyi tövsiyə edirik. Çünki çox təəssüf ki, bəzi abituriyentlər keçən iki ballarla seçim elədiklərinə görə yanlışlıqla ya qəbul ola bilmirlər, ya da yanlış ixtisasa qəbul ola bilirlər. Hətta biz gördük ki, bəzən elektron ərizələrində 15 yer seçmə ixtiyarı verilib, onlar 2-3 yer seçirlər. Bu ciddi şəkildə yanlışdır. Yəni bu illər biz balların ciddi şəkildə artmasını gözləyirik və proqnozlaşdırırıq. Bugünkü statistik göstəricilər əsasında ona görə qeyd edirəm ki, 15 yeri mütləq şəkildə doldursunlar. Qeyd edək ki, ixtisas seçimi 19 avqust tarixinə qədər aparılacaq. Nərmin Məmmədhəsənli, Yusif Kərimli, Namiq Hüseyev, Xəzər Xəbər.